erməninin məhkəmədə üzünə durduğu. Mir Cəfər Bağırova iki dəfə məktub yazan, doğum günündə vəfat edən Mikayıl Rəfili. Aprelin 25-də Göranboyun Borsunlu kəndində varlı ailədə anadan olub. Orta təhsilini Gəncədə klasik gimnaziyada alıb. Yeniyetmə yaşında Mikayıl Rəfizadə imzası ilə yaradıcılığa başlayıb. Sovet hökuməti qurulandan sonra Borsunluda əvvəlcə müəllim, sonra məktəb direktoru olub. Politexnik institutuna daxil olan Mikayıl Rəfili eyni zamanda Azərbaycan Dövlət Universitetinin Şərq Dilləri Fakültəsində dinləyici kimi iştirak edib. 1924-cü ildə Maarif və Mədəniyyət jurnalında çalışmağa başlayır. 22 yaşında Moskva Dövlət Universitetinə daxil olur. Həmin vaxt Kremldə çalışır və Azərbaycanla bağlı mətnlərin redaktoru olur. Orada Nazim Hikmətlə tanış olur. Mikayıl Rəfili Türk şairinin tanış olduğu ilk Azərbaycanlı şair idi. Rəfili Nazim Hikmətə şiir də həsr edir. 24 yaşında Mikayıl Rəfilinin Pəncərə adlı ilk şeirlər kitabı çap edilir. Əsəri Yazıçılar İttifaqına üzv seçilir. Sonrakı illərdə Dövlət Nəşriyyatında, Pedagoji İnstitutda və Bakinski Raboçi qəzetində müxtəlif vəzifələrdə 30-cu illərin əvvəllərində isə SSR Elmlər Akademiyasının Azərbaycan filialında çalışıb. Nizami Gəncəvi haqqında ilk kitabın müəllifidir. Nizami Yubiley Komitəsinin məsul katibi olub. 1939-cu ildə Azərbaycan poeziyası antologiyasının hazırlanmasında böyük əməyi olub. Mikayıl Rəfili Azərbaycan ədəbiyyatı tarixi üzrə ilk elmlər doktorudur. Vaxtı ilə Tbilisi-də doktorluq dissertasiyası müdafiə etsə də, Moskva bu işin təsdiqini gecikdirmişdi. Buna görə Rəfili Moskvada alimlər qarşısında saatlarla məruzə edib, elmlər doktoru diplomunu ala bilmişdi. Mikayıl Rəfili Azərbaycanda sərbəst heca vəznində yazılan şeirin banilərindən hesab olunur. Qorki və Mayakovski haqqında monografiyalar yazıb. Şirvanşah İbrahim piyesini qələmə alıb, 17 əsəri tərcümə edib. Rəfili 100-dən çox elmi məqalənin, 3 poemanın, 5 şeirlər kitabının, 15 kitabın və ilk ədəbiyyat nəzəriyyəsi dərsliyinin müəllifidir. O, Rus və Avropa yazıçılarının şah əsərlərini dilimizə tərcümə edir. Mirzə Fətəli Axundov haqqında araşdırmalar nəticəsində Kitab və Səbuhi filminin ssenarisini yazıb. İki akademiyasında Ərəb əlifbasınızı haqqında məruz edəcək. 1935-36-cı illərdə Leninqradda aspiranturada təhsil alıb. Leninqraddan qayıtdıqdan sonra erməni Levon Arustamov Mikayıl Rəfilinin güya Tatyana Medvedeva adlı qadının bir otaqlı mənzilini əlindən alması haqqında şayə yayır. Və Rəfilinin qadına qarşı nalayiq hərəkətlər etdiyinin şahidi olduğunu deyir. 1937-ci il aprelin 19-da Azərbaycan Yazıçılar İttifaqının iclası çağırılır və bu məsələ qaldırılır. Rəfili mənzilin ona qanunla verildiyini, qadının ailəsinə isə digər yerdə çox otaqlı ev verildiyini sübut edir. O, yalançı şahidləri sustursa da, daşınaq hislətli Bolşevik Levon orderin Rəfiliyə xalq düşməni Ruhullah Axundovun məktubu əsasında verildiyini bildirir və Rəfilinin də Ruhullah Axundovun olduğu yerdə həbsdə olmalı olduğunu deyir. Professor Mikayıl Rəfili Yazıçılar İttifaqının üzvlüyündən, Nizami adına Ədəbiyyat İnstitutundan və dərs dediyi ali məktəbdən qovulur.
haqqında Kirpi jurnalında karikatura da dərc edilir. Atası Hacı Həsən Rəfiyev 1921-ci ildə Gəncə üsyanının başçılarından biri idi. Mikail Rəfiliyə mülkədar oğlu damğası vurulur. Alim məcbur qalıb Bağırova iki dəfə məktub ünvanlayır və Mikail Rəfili 1938-ci ildə işinə qayıdır. Repressiya ondan yan keçsə də qardaşı Rəfi həbs olunur. Mikail Rəfiliyə qarşı saxta ittihamlarla qarayaxma kampaniyası davam edirdi. Sovet yazıçıları sırasına soxulan bir adam, ictimai mənsubiyyətcə yabancı, əks inqilabı bir təşkilatın üzvü adlandırılırdı. Bütün bunlara baxmayaraq Mikail Rəfili şərəf nişanı ordeni ilə təltif edilmişdi. Zoya xanımla ailə quran Mikail Rəfilinin bir qızı var idi. Yaşadıqları haqsızlıqlar səbəbindən səhhəti körlanan Mikail Rəfili 1958-ci il 53 yaşında öz ad günündə, aprelin 25-də vəfat edib. Bu zaman xanımı Zoya, qızı Selcan və yaşlı anası Həyat xanım yanında idi. Yazıçılar İttifaqının sədri Mehdi Hüseyn onun ölümündən sonra Mərkəzi Komitəyə onun ailəsinə təqaüd verilməsi üçün müraciət etsə də cavabsız qalır. Oğlunun dərdinə dözməyən 84 yaşlı anası Həyat xanım da vəfat edir. Nazim Hikmət Mikail Rəfilinin ölümündən təsirlənərək şeir yazıb.